Cəbhədə gedən döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 022-ci xüsusi təyinatlı hərbi hissəsinin şəxsi heyəti bölmələrimiz tərəfindən mühasirəyə alınaraq məhv edilib. Müdafiə Nazirliyinin məlumatına görə döyüşlər başlayandan indiyə dək canlı qüvvə sarıdan xeyli itkiyə məruz qalan düşmən xüsusi təyinatlarını gücləndirmək məqsədi ilə bir müddət əvvəl onlara könüllülər və yerli sakinlər də qoşulub. Buna baxmayaraq son döyüşdə ağır itkilər verən xüsusi təyinatlılar mövqelərindən çəkilmək məcburiyyətində qalıb. Daxil olan məlumata görə Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən 178-ci əlahiddə kəşfiyyat taboru da döyüşlərdə ölü və yaralı olaraq şəxsi heyətinin yarısını itirib. Nazirliyin məlumatında o da bildirilib ki, döyüş əməliyyatları müxtəlif intensivlikdə əsasən cəbhənin Ağdərə, Ağdam və Xocavənd istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilib. Məlumata görə cəbhənin Ağdərə istiqamətində Ermənistan silahlı qüvvələrinin 5-ci dağıdıcı alayının müdafiə sahəsində döyüş mövqelərinin artilleri atəşinə tutulması nəticəsində şəxsi heyət arasında ölən və yaralananlar var. Düşmənin bir neçə avtomobil texnikası və minatan qurğusu da sıradan çıxarılıb.